Değerli dostlar, hər birinizi salamlayırıq. Biz hazırda Xudafərin körpüsündəyik və azad olunmuş ərazilərimizdə Azərbaycan bayrağı dalğalanır. Bizim Xudafərin körpüsünü Azərbaycan tərəfindən girişini görürsüz və Araz çayı. Araz çayı ve Araz çayının o tarafı da İran'dı. O tarafta da soydaşlarımız var. İnşallah biz torpaqlarımızın azad olunacağına necə inanırdıqsa, bir gün Azerbaycanla İran arasında da gediş-gəlişin çox sadeləşəcəyinə ve bu qıfıl kimi qıfılların, bu bağlı qapıların açılacağına, otaylı butaylı soydaşlarımızın bir araya gələcəyinə, Azərbaycanla İran arasında heç bir qıfıl və bağlı qalan məsələlərin, proseslərin, problemlərin olmayacağına inanırıq. Xudafərin körpüsüdür. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin ki, qüruru bizə yaşatdılar. Ali Başkomandana da 60 illiyini təbrik edirik ki, 60 illik yubileyində, dönəmində bax, bu belə bir gözəl, möhtəşəm bir işi həyata keçirdi. Torpaqlarımız işğaldan azad edilməsinin memarı kimi tarixə düşdü və bizləri bu tanç hissindən qurtardı, xilas elədi. Yaşasın Ali Başkomandan, yaşasın xalqımız, yaşasın ordumuz, yaşasın dövlətimiz və bayrağımız.